Salam əziz Mokroçanqan izləyiciləri. Bugün istəyirəm ki, sizə işığı necə idarə eləmək olar. Gördüyünüz kimi belə göstərim. Maşından biləcəksiniz. İstədiyimiz kimi maşında yuxarı qaldırırıq. Bu hal ən maksimum halıdır və bu halda istifadə eləməyin. Çünki bu halda qarşı tərəfin gözünə düşür. İndi qaydaq bu vəsiləyə. Burada gördüyünüz kimi bu sonuncu olan yuxarıdan kontrol mərkəzindən eləyə bilirik. Bunu adətən 2-də qoyun. Əgər xanımsızsa 3-də qoya bilərsiniz. Yəni bunu mən düzgün başa düşürəm xanımlar üçün. Çünki istər-istəməz xanımlar biraz yola diqqət eləyə bilmir. Ona görə yəni pisləmək mənası ilə demirəm. Sadəcə xanımlar istəsə 3-də də, istəsə 2-də də sürə bilər. Qarşısını rahat görmək üçün deyirəm. Bu buradan idarə olunur. Bir daha göstəreyim. Şüşədən görə bilərsiniz burada. Baxın belə. Gördüyünüz kimi qaldırıb təmizlə yendirə bilirik. Adətən yəni 2-də sürmək məsləhətlidir. Çünki 2-də qarşı tərəfin gözünə düşmür və siz yolu çox aydın şəkildə görürsünüz. Gələk ikinci bir məsələyə ki, ora hardan girmək olar. Gəlirik bura basırıq və yaxud maşına basırıq. Adətən maşına basmayın, çünki maşında olanda çox funksiya aktiv olmur bəzən. Gəlirik buradan maşınımıza basırıq. Adətən belə olur. Mən hal-hazırda zaretkiyə qoymuşam. Tam store'un həyətindəyim. Gördüyünüz kimi zaretki yığır. Gəlirik burada light bölməsinə. Light bölməsində başda gördüyünüz birinci gətirirsiniz belə ekranı. Gördüyünüz budur. 4 dənə. Bayaq sizə dediyim kimi 1, 2, 3, 4. Adətən bunu 2-də qoysaz yaxşı olur. Yəni buradan da eləyə bilərsiniz. İstəsəz buradan da eləyə bilərsiniz. Bu artıq sizin tərcihinizdir. Bura rahatdır. Çünki yol sürdüyünüz anda bura basaq, bura basım, orada hansı idi deyib özünüzü çaşdırmayın. Tez yuxarıdan və buradan çox sadə şəkildə artırdınız və azaltdınız. Asan bir şəkildə. Çox sağ olun, izlədiyiniz üçün təşəkkürlər. Çalışdığım qədər başqa və maarifləndirici videolar çəkəcəm inşallah.